Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Martın 5-də səhər saatlarında qeyri-qanunu erməni birləşmələrinin törətdikləri təxribat nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçuları Əlibəyli Şəhriyar Ramizoğlu və Hüseynov Eşkin Cəmiloğlu şəhid olublar. Bu barədə reporta Azərbaycanın Müdafiə Nazirliyindən bildirilib. Müdafiə Nazirliyinin rəhbərliyi şəhidlərin yaxınlarına dərin hüzünlə başsağlığı verir. Allah rəhmət eləsin. Azərbaycanın Müdafiə Nazirliyindən əlavə olunub.